Dinleyiciler, Ruslan Gamer sizinlədir. Bugün biz Skill Special Force 2 oynayırıq. Və bugün də bizlərlə Həmid Mustafayevdir. Həmid, salam. Hamıya salam. Bəli, gördüyünüz kimi də artıq oyundayıq. Çoxdan da oynamırıq. Həmid, gəl xəmlən, gedək. Aha, gəlim. Öldür onu. Ayda, öldürəmədi. Mi, öldürdün? Öldürdüm. Qəşək, gəl, gəl, getdik. Gəlim, gəlim. Məndə qrafikda problem var, nəsə çəkə video çəkirəm deyəm, bəs nə deyə ondandır, nədir problem verir. Onda zəifə qoy da qrafikanını. Hə, qoy da. Ayda, bir dənə öldürəmədim əmən. Yəqin ki, bəxtin gətirir. İki nəfər bir dənə. Sən vurdun, hə, gördüm. Oyda, faması var həmin. Götürdüm, ala burda daldadır. Bu neydi o? Salam, ben salam. Hamid, avtomat var mənim bölümdə, onu götür. Qəşək avtomatda. Famasın sniperlisi də özə. Ha, mənim də vırıldı burada. Götürə bilmədiniz. Ayda, mən götürəmədim. Oyda! Gözəl avtomatda var idi Hamid, arxadan mən öldürdülər. Gözə gəlim, haradasan? Gözləmədim. Həmid, biyabırçılıq Həmid. Getdim düşmənin arxasınıza, ağzını sən gedim öldürəmədim. Əndi öldürdüm. Ələ, aradasın, deyil, gəlim. Deyəmə, gəlim sən təbələ. Qız var, qız öldü. Bura bilmirəm. Ay, haradan vurdular? Bir ağdan. Gözə gəlim. Oba, kafadan vurma. Sabah qala. Birini vurdum. İki bomba attım. Hə, bax. Haradasam, dey. Dala bax. Oba, Həmid, əlmə bax, haradasam, əlmə bax. Necədir? Dala, getdi. Sniper ilə özəyə, oydu, oydu. Ola, qızdır ki, alıq. Mən bomba attım, gəlmək soracaq. Bu nə deyə, arxadan vururlar, ey adamı. Tapanca ilə vururamı, günlə ayda öldürdülər. Bu nədir? Adam gəlb arxadan vururlar, it adam. Bu nədir? Belə şey olar, ey. Gəl. Gəl sən, hə, gəl. Biraz yavaş da. Gözlə görüm, aha. Gördüm. Bu ölüm də, birini vurdum. Qəşək. Bomba atar. Dağa gəl. Oyda, Həmid. Səni vurdum, mən də onu vurdum, sən intiqamı aldım. Ölməmişəm ki. Ölməmişəm, sən burda axı qabamdaydın. Deyim, mən burdayım, daldı, aha. Haa, onda, anda o bizdən səhv çalmış, həmin. Gəl, gəl. Oyda, ay, qıza bax. Sən öldün. Gəlmə, ha, ölmüşək. Haa, öləndən sonra. Can, bomba atak bura. Allah, kömək gəl, olmaz. Allah, qaqdaq, oyda, bombaya düşmüşdüm, ha. Aha, vurdular təhətən. Düşdüm, deyirəm bomba etmişmişdüm, gedirəm bombanın üstünə. Bu nə deyim, mən nə qədər bomba atılırlar, Bir sən nəfə baxışım, ala bir dənə bomba, ala. Bir dənə bomba ora, bir dənə bura. Day, nə oldu, lan, patatı daldayım, ha, bax. Biləm, gəl. Ala vururlar. Ala vurdular, gəl. Sən gələn kimi mən vurdular. Mənə də vurdular. Düş, haradasan, ha, bir daldayım, Oba, vuram mədir. Oyda Həmid, avtomatla, gəl onu götür Həmid, gəl, zor avtomatdır. Götürdüm. Həmid qız var, gəl. Öldürdüm. Qəşən. Yaxşı silahdır ya. Bu nədir ya? Gözlə, vururlar. Ooo, Həmid, bomba, dəsən sənin silahından götürdüm. Gəl. Canın azdır ki, sən. 30 can var, öyle yem deyil. Görüm, harada dolar bunlar. Oyda Həmid, solda. Gözlə, gördüm. Bu nədir? Ayda, bomba, ayda öldüm. Görev başardık. Başardık. Nə o zə? Belə ki, əziz izləyicilər, burada botlar da var idi oynadığımızda, amma botlarla bərabər başqa onlayan oynayan oyuncular da var idi.
Bəli, və yenidən qayıtdıq. Biraz oyun həmişə gec yüklənir. Ona görə arada bir oyunu kəsirəm ki, sizə maraqlı olsun. Gəl, həmişə gəl, gəl, getdiyə gəl, gəl qardaş, gəl. Gələm, gələm. Mən yavaş-yavaş gedəcəm, baxa-baxa. Ha tərəfdədir, ha. Orayı gördüm, öldürdüm. Oy səni. Ora bir dənə bomba atıram, bir dənə bomba atıram. Öləcəksin, öləcəksin. Yavaş ged, yavaş. Hayda, qaç, qaç, ayda, qaça bilmədim, həmin. Öldürdüm mən, öldürdüm. Qəşəng, ayda, taxtanın böyründən vurdu yəni. Ayda, məni də vurdular. Bu nədir, ha, boxdab şeydi ya. Oba, iki nəfər. Ala, qaç, qaç, qaç. Ala, qaç. Qal, həmin, kömək gəl, həmin, damat çıblər, kömək gəl. Sözü gəlim, qaçsam, qaç. Harada sən isə? Gizəmcəm, kömək gəl, tez ol, bura gəl. Gəlim, gəlim. Ay, tez ol. Ay, tez ol. Öldüm, ey, həmin, Ha, məni də vurdular. Ayda. Öldüm. Ay, mən gör, kim gəldi? Cəs, mən sıçdırdım. Oba, uzaqdan vuruş, kafadan öldürlər. Qəşəng. Ay, okey, gəl, şey, mən... Ay, mən bana bombalayım arxayla gedəcəm, gəl sən. Gəl. Aa, bu nədir, bu nədir? Ya, vurdum, vurdum, hala. Ayda. Gəl sınav, o, bulaxı tutuldum. Bu nə idi, nə... Bu nə idi o, düz qabağımda, düz qabağımda idi. Gəl sən, haradasan? Haradasan sən? Gəl bura gəl, haradasan, hə, bura gəl. De. Ay, botlarda biraz səylik var, adamın üstünə gəlirlər. Hə. Elə bir... O, düz qabağımdaydı, fikir vermədim, qoxdu mu? Həmi, o adam var orada, həmi, bax, o da adam var. Gələcək ləvəldə. Gəl, gəl, gəl. Getdi qəşəm. Forever, long kimi yanıblar. Ay, davul deyəmə. Ay, da mən, uy, da həmi. Ay, arka ilə nəfis vurdular ya, sniper arka... Ooo, Həmin, buna bax, alırsan. Buna bax. Hə, gəlim. Əlmə bax, əlmə bax, əlmə bax, əlmə. Zordur. Hala vururlar ondansa. Ay, bu nədir? Saldan vurdu ya məni. Ay, gül kimi avtomat götdü. Öldürdülər. Ha, sənə göstərən kimi, bax da, biz sana tez baxışı mən öldürə bilim də ya, bu nəydi ha? Gözə daldayım abi. Ooo, ikisini birdən. O, nə olub əsələ, gözlə bizə. Ayda, bu nə idi ya? Dalda bir adam var, ha? 6 nəfər sən öldümsən, o, 7 oldun. 7 nəfər sən öldümsən, 7 nəfər zəmən. Haradasan, ha? Mən ölmüşəm, ne? Neyi dalda, qanağımdayım. Ayda, bomba, Samir, bomba! Ha, öldürdülər, ay, öldürdülər. 5%, 59% canım var ya. Sən də qabağa gedmişsən. Buradayım, mən gizləmişəm, amma əlimdə AK var indi. Ayda, vurdular mən. Ayda, mən də vurdular. Aa, bu nə idi ya? O boyda avtomat seçdim, getdi o da. Olur. Ay, bu nə idi ya? Ayda. Tam aslında belə səhərdir, pisi, şey, tez qutarır. Gülləsi. Hə. 90 gülləsi var, 30-30 verir, pis verir. Mənə bax. Hə, haradasan? Deyin, görsən. Aa, gəl, gör həmin, çıxa bilirik bura, gəl bura. Hə, bilirəm, çıxma olur. Ooo, amma buradan o tarafa çıxma olur, gəl. Hələ, hələ çıxacaqsın, sən buradayıq. Buradan, buradan. Ooo, buradan həmin. AVP mi olsa buradan bomba nişan almaq olardı. Məndə var, hep üstündə gəl. Hə, getdi, gəl, gəl, getdi, gəl. Düşdüm aşağı məndə, gəl, gəl. Kimsə vurdu, gözlə, gözlə, vururlar, vururlar. Ayə, öl. Eris lan. Kim var da onu? Öldürmüşdüm, ey. Sən də avtomatın zordu, ha, həmin. Bunda avtomat, sən. Hatta getdi, gəl. Gəl, bomba, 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 tez ol, bombanı çıxar. Bombanı çıxar, hop. Bastım. Ayda, bomba, bomba düşür. Kimdi ala bölümdəki? Lover, ever. Getdi. Ama gözden sen... Ayda! Gör neyle burada kişi məni? Neyle? Ola gel! Ağır silahla burada, shotgunla burada. Ola! Ola 13'ün 3'ünə gedirəm. Ay mən ba... Oyda, burada biz öldürənlər bir sən kimdi? De. O, online olanlar var ya, onlar da öldürənlər. Aa, vurdular məni.
Burada biri var, 23'ün 7'sine gidiyor. Hayda. Ay yok ha, bu Famas. M4 gene yakşıydı. Famas bu ne de? Evet, daldayım, daldayım. Gel gel. Oyda hemen geç, etme hemen geç etme. Bizden. Gitme. Bombana. Öldü. Yo, sen andasan. İyi. Hemen gel, yavaş yavaş gide, ölmeden gide. Yolu. Gel. Yavaş yavaş değil. Tehdit etme, tehdit etme. Biri gitti. İkincini de öldürebilirim. Öldürdüm ha. Oyda. Ayda hem de arkada. Ayda kimse bomba at diyemen. Ayda arkadaydı ya, o neydi? Aradasan. Sen aradasan, ben seni görmüyorum. Neyi bana vuracağım. Aha. İndi sen gel, birini sen gel. Seni izleyeceğim. Gel, bıraktın sen beni, izleyin ben de sana. Devam, geri göre gideriz. Dandaran da. Bir de göğe harap ararsan. Ama yavaş yavaş gide ya. Oo, aftım. Ay seni. Ben de seni götürdüm. Hamit sağdılar, Hamit gel, sağdılar. Abi beri gel, oraya gitme, beri gel, oraya şeydi. Topayla çıkırlar değil mi, öldürmek olmur orada, ya beri. Kaçma da kaçma. Kaçma. Ooo silahı bak, ay da götürdüm. Ben götürdüm. Kim taptı onu? Gözle gözle bak. Korka korka gidirim ya kişi buradan. Ha gitme kabağa, ara kaçsın, arkadayım ben. Kalktım yukarı ya. Ooo ben de geldim onda. Gözle canım, ara bomba. Aa burası zordu ha. Gözle canım. Bak bomba attım. Hero sana girmedim. Ooo abi buradan, abi endeki avtomat zor değil hami. Benimkine bak be. Benimkine bak. Ha dur sana. Tanı. Ha. Ooo sniper lütfen. Gitti ye. Vırdılar beni. Bu hardan? Sniper'den özle burayı. Gözle gelmem, ölmem, ölmem. Ayda hami. Ben onu vurdum. Başkası online onda ben vurdum. Bu neydi? Haradasan? Sen ab gelip ben botlarla sal. Leha gelim sen tarafa. Diyan. Ayda vurdular. Ayda başarısız. Ayda uzuzluk. Bu neydi? Birinci yerde ya mi? Neyse azizler, keçək indi ayrı xəritəmizə. Bəli azizlər, biz yenidən qayıtdıq və bu səfər də Parti xəritəsində, yəni ki əyləncə xəritəsindəyik. Burada artıq avtomatlar var idi. Bayaq indicə gördüyünüz kimi burada avtomatlar var idi. Pulsuz burada avtomatlar götürüb gedirik. İndi isə mən Həmidə qarşıyam. Həmid təkdir. Və Həmid çox güman ki ayda öldürdüm. Oyda Həmid neynədim mən? Oyda bu neydi? Geçdi başqa. Tüm düşman birlikleri elimde. Ooo tam atlak çıkıra kişi. Hop. Ayda ölmedim. Aa öldüm. Ayda öldüm. Görev başarısı. Aa uttu mi? Birliklerimiz elimine edildi. Oyda ama sen birinizi de yaman vurdum ha başından. Özel gör neyle. Ninja'nın fırlattığı şey var. Tüm düşman birlikleri elimine. Gel burası. Ay. Bu nedir, bomba da bu yoksa? Aa bu nedir? Aa bunu atmalısın. Öldün. Ay o Deyan, ay öldüm Dega. Gözde gözde. Ay da çıkabilir biri. Öttüm. Yo abi unutmamışım ki. Ay da. Ay da öldüm. Özümü attım. Ay yeri görmeyi olmur Ha bilmem. Atezden keçti bura. Görev hedefi. Tüm düşman birlikleri. Evet buraya gel, sen hemen beni dağılacağım buraya. Evet gel. Harada da bu. Silah götürmüşsən. Sen neysen? Gel diyem. Gel de gel. Gel lan, gel lan, atalım. Ara kaçtın lan sen. Ay seni tamam. Seni. Ne baksana orada sniperler. Çık. Orta. Acil lan bu kaldı. Ay da. Kas. Görev başarısız. Ay da. Önlüklerimiz elimine edildi. Ona göre Primrose böyle şeyde pisti ya, adam padvat eliyir. Ooo hemen. Tüm düşman birlikleri elimine. Görev bu. Tüm rakipler elimine. Ooo neyledim hemen ha.
Gözünüz açık. Abi bu zoruymuş ki. Aziz Lecler bu karakteri hemen birinci sefer de girdi ha. Hani burada neler gider ki? Kullanmazsan. Ha baba böyle. Altı eğilmek lazım değil ha. Görev başarılı. Ne oldu? Tüm rakipler elimine edildi. Öldüm ben. Niye? Niye öldün? Annem de yıkıldım yere. Görev hedefi. Tüm düşmanlarını koruyun. Neyse çıkmaya görsen. Ne oradasın? Gel göresin ortaya. Hop. Gördüm ha. Görev başarısı. Ayda Hamid. Ben buradaydım ya. Ayda. Çoktan da sniperle oynamıyorum. Ben ona göre. Dört. Dört dört, ay damına bak. Dört dört, içerideyince, oradasın. Hadi buradan, bu kartadan zehir yiyelim. Öl de öl. Hop, ayda, ayda. Aa, sıçtım, sen ölesen. Bastım oya, bu ya. Neydi? Hop. Ayda, öleceğim. Kaç! Görev başarılı. Ayda öldüm. Birliklerimiz... Ayda bu sapın onun hesabını dursa neyse sen bana Aa bakacağım bura. Görev hedef. Tüm düşman birlikleri önüne. Neye mi yok ya buranın oğlan? Gel de gel. Gör harda gizlenir ve fikir ver Gel de korkma. Bu neydi? Allah bilir kimin yeridir bura. Çık çık çık. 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 Niye çıkır ha? Çık. Öyle. Tamam hop. Ay sen ben. Ay zibil. Ah. Oyda. Ayda hemi. Ayda hep gözle gözle ben değiştirim. Hapsi. Görev bana. Ay. Tüm rakipler öldün, elimine. Öldün kardeş sen nitte. Get match geliyor sen nitte kardeş. Görev hedef. Tüm düşman birlikleri elimine. Allah. Allah. Görev başarılı. Ayda o neydi? Birliklerimiz vurdun. Elimine. Ay sen sen. 6-5'te kapata sen la. Ha unuttum da oca. Ay sen sen. Keçeyin de o bu xer. Bəli biz yeniden qayıtdıq. Və bu sefer başka xeritəyə keçmişik. Və bu xeritədə artık biz ikimiz oynayırıq. Həmit getdiyə gəl. Gəl getdik. Gəl qardaş gəl. Geçin bomba geçin. Ana bu cəl gəlirlər. Ha ha. Bu sefer artık burada botlara karşı oynayırıq. Və öldüm əla. Botlara karşı oynuyoruz. 5 nəfərdilər. Biz isə 2 nəfər seçmişik. Tək indi görək burada Həmidlə mən yarışma eləmişik. Görək kim nə qədər adam öldürəcək. Biri hələ mudursan sən məndə. Məndə hə, məndə 2 xaldır, səndə 1 də. Gəl. Öldün. Ay da vur. Ha öldüm. Ay trəşib deyəmə. Ay ay hara gəldi lan kişi? Öldürdün ki bir nəfəri. Oradasan sen. Bu ne silahdı? Ha öldürdüm öldürdüm. Onu seçeyim burada şeydi. Ha. Aba bir de gitti. Ha. Üç nefer öldürmüş. Ne oldu? Üç. Bombanı attım. Ablan avtomattan alma bu arayı. Ay da ölmedi ya. Sen öldürdün yok da. Ooo Hamid bombama düştü biri. Ben 4-4 dayanım. Hayda öldürme yala. Bende de 4'tü. Hayda öldürme. Ay tehlil Ali.
Abi sağ sağ. Oo da çok ara gelip. Aa çok ara gelip sniper etse aç şey. Aa vur diyen göz düşürüm vuracağım ben. Yo vurmak için. Göz düşürüm. Acekti çekti hocam ben speed'e tezliği. Çok speed'i sıkıştırırlar ama. Hoppa kekti ya. Hayır sen sen ver abi. Nasıl sniper çıkardın? Ayda ha hem de bir tane öldürecekler. Ayda ölmedi çim. Var diye sniper çim ben ayda. Sadece dedi dedi kiro. Her şey bir daha sen de burada. Oyda P90'la vurdular değil mi? 5-5'te beraber. Gözle görüm. 4000'den koyayım sen la kalı. Ha. Bu ne zaman hala? Ooo güllerimin kıyılığı geçti ama yine de vursun. Ay da vurdular mı? Sen de al. Süper. Hala mı sen udursan ki? 6-5 de bir kanın kabak demledik. Gözde iyi gözde. Atayım bir yaka bunlar desen. Kudurlular öyle şey deyin görme ha. Gece vururlar ha. Ha 3 nefer taşlayı bir beni. Oy da sniper'in Hamid. Allah. Elle yakın. Biri içerdedir Hamid. Biri içerdedir. Soldan gizli soldan geldi dersen. Vur sen onu ben burada gittim. Hop attım attım bomba. Oy da yanık bombası da kim attı onu sen attın? Dedi de o. Ha? Ben attım ben. Ay bu ne de? Ben vura bilmirəm he cemaat çoktu. Ha? Vurul. 5 nəfər dedin en çoktular ki. Ay 2 nəfər, 2 nəfər qabaqdasın ki 3 nəfər. Ay bu ne de? Deyicə. Ooo kaşığı avtomat götürmüşüm. Ben indi öleceğim deyil, öldüm. Allah'ım 805 kabakta. Hayda öldürebilmirəm hiç kimi. Hamid gel sen minnen oynayak minnen tutarak. Ben tutarsın. Burada artık şeydi video çok getmir mende onun göre. Ooo sniper götürdüm. Kızıldan sniper götürdüm. Ayda mən ayda vurlar. Bu ne de ya bu sniper 5 saatte güllerini yığana kimi vurdular hücə. Haa. Mən öz şəxsi sniperim olsa mısından yaxşıydı. Ya bunlar odacağı bizim. Deme öyle deme. Allah at at bombanı kestim bombanı at ya. Ayda vurdular tezden ha. Ayda biri bombama düşmedi ya yanım beni. Kaçıram ey gözde. At ya, bombaları atıram ya. Allah at ya, dostlarım. Ayda P90'la vurdu. Abla neden? Hamid sen güçlüye koymuşsan yoksa normala. Güçlüye. Yakışı göre. Ha. Dedim ben normal. O, ben dedim normala koydu ya. Ha. Bu ne de? Sağ dedim ben. Koyayım mı sence ne en güçlüye? Bu ne de? Vurdular bizi hala. Kuslan ben vururum sen sonra çeyiz. Ha ha ya. O ne de? Bu ne de? 700-700-920 demin olsa onlar ucu vurdular. Oyunu bağlayır ama. Ha ucuzur o be. 950. 50 koyma. Tamam. Ayda. Ayda. Ölme ölme. Aa o kalgalı abi. Ölme ölme. Korkma mesela. Çıkma bari çıkma. Aynen çıkma ya sen ya çıkma ne diyorum ha. Oy da attım. Ben de gözle gözle görüm. Oo öldürdüm kaşe. 820. Abi. Abi gitme abi gitme akı gel. Ben kovdum. Oo bir adam öldü. Hamid öldü. Hamid ölsem söv kurtarım ha. Ölme. Hamid ölme. Hamid olmaz. Sen otuzluk ya. Ne altı. Neyse daha videonun önce bağlayayım burada. Bugün de bu kadar izlediler. Videomu beğenmeyi unutmayın. Kanalıma abone olmayı unutmayın. Eğer abone olsanız yeni güncel videolardan haberdar olabilirsiniz. Bugün de bu kadar. Sağ olun. Salamat kalın.